Salam dostlar, bu videoda mən Tırıl Max 2017 versiyasında olan xırda bir bug barəsində məlumat vermək istəyirəm. Məsəl üçün, məndə yeni bir səhnə yaradanda və yaxud da işlədiyimiz səhnələrdə bir də görürsünüz ki, belə bir sloylarda element yaranır və bunu pozmaq biraz qeyri-mümkün olur və yaxud da çətin olur və bu adda 2 dənə fayl yaranır. Və bunlar nədənsə dondurulmuş şəkildə olur və bunları üstünə tıklamaqla heç cür aktivləşdirmək və donma açmaq mümkün olmur. Mən test elədim bunun ən asan variantı aradan götürmək üçün seçirik bu qatı. Seçirik rename və istədiyimiz bir ad yazırıq bura. Həmçinin ikinci obyektdə də istədiyimiz adı yazırıq. Yalnız bundan sonra həmin funksiya aktivləşir. Açılma və seçib biz bunu delete eləyirik, yəni pozuruq və bir daha səhvləmirəmsə bu daha yaranmır bizim səhnədə. Bu qədər.